Rəhman və Rəhim olan Allahın adı ilə, hər şeyin ixtiyarı əlində olan Allah nə qədər ucadır. O, hər şeyə qadirdir. Hansınızın əməlcə daha gözəl olduğunu sınamaq üçün, ölümü və həyatı yaradan O'dur. O, yenilməz qüvvət sahibidir, çox bağışlayandır. Yeddi göyü bir-birinin üstündə qat-qat yaradan da O'dur. Sən Rəhmanın yaratdığında heç bir uyğunsuzluq görməzsən. Bir gözünü qaldırıb bax, heç orada bir nöqsan görə bilərsənmi? Sonra gözünü qaldırıb iki dəfə bax. Göz orada axtardığını tapmayıb, zəif, yorğun düşərək yenə də sənə tərəf qayıdacaqdır. And olsun ki, biz dünyaya, yerə ən yaxın olan göyü qəndillərlə bəzədik. Onları şeytanlara atılan mərmilər etdik və onlar üçün yandırıb yaxan alovlu atəş əzabı hazırladıq. Rəbbini inkar edənləri cəhənnəm əzabı gözləyir. Ora necə də pis məskəndir. Onlar qaynayan cəhənnəmə atıldıqları zaman onun dəhşətli uğultusunu eşidəcəklər. O, qeyzindən az qala parça-parça olsun. Hər hansı bir tayfa ora atıldıqca, onun gözətçiləri onlardan, məyər sizə Allahın əzabı ilə qorxudan bir peyğəmbər gəlməmişdimi, deyə soruşacaqlar. Onlar deyəcəklər, bəli, bizə Allahın əzabı ilə qorxudan peyğəmbər gəlmişdi, amma biz onu yalancı sayıb demişdik. Allah heç bir şey nazil etməmişdir. Siz sadəcə olaraq çox azmısınız. Onlar, əgər biz qulaq asıb ağlımızı başımıza yığsaydıq, cəhənnəm əhli içində olmazdıq, deyəcək və beləcə öz günahlarını etiraf edəcəklər. Məhv olsun cəhənnəm əhli, Rəbbindən onu görmədən qorxanları isə bağışlanma və böyük bir mükafat gözləyir. İstər sözünüzü gizli saxlayın, istər açıq deyin, Allah ürəklərdə olanları biləndir. Məyər Yaradan bilməzmi? O hər şeyi incəliyinə qədər biləndir. Hər şeydən xəbərdardır. Yeri sizə ram edən O'dur. Onun qoynunda gəzin. Allahın ruzisindən yeyin. Axır dönüş də O'nadır. Göydə olanın yer hərəkətə gəlib çalxalandığı zaman sizi onun dibinə batırmayacağına əminsinizmi? Yaxud göydə olanın sizin üstünüzə daş yağdıran bir yel göndərməyəcəyinə arxayınsınızmı? Onda mənim sizi əzabla qorxutmağımın necə olduğunu mütləq biləcəksiniz. Onlardan əvvəlkilər də təkzib etmişdilər. Bir görəydin, mənim onları cəzalandırmağım necə oldu? Məyər onlar başları üstündə, qanadlarını açıq yumaraq uçan quşları görmürlərmi? Onları göydə ancaq rəhman olan Allah saxlayır. Həqiqətən O, hər şeyi görəndir. Yaxud bu əskərləriniz kimdir ki, onlar sizi rəhmanın əzabından qurtara bilsinlər? Kafirlər sadəcə olaraq aldanmaqdadırlar. Əgər Allah öz ruzisini kəssə, sizə kim ruzi verə bilər? Xeyr, onlar dikbaşlıqdan və nifrət etməkdən əl çəkmirlər. Elə isə küfrü ucbatından üzü üstə sürünən daha haqq yoldadır, yoxsa düz yolda düz gedən? Ya Peyğəmbər, de, sizi yoxdan yaradan, sizə qulaq, göz və qəlb verən O'dur. Nə az şükür edirsiniz? De, sizi yeryüzünə yayıb səpələyən O'dur. Onun hüzuruna toplanacaqsınız. Onlar deyirlər, əgər doğru danışanlardansınızsa, bir xəbər verin görək, bu vəd nə vaxt yerinə yetəcəkdir? De, onu bilmək yalnız Allaha məxsusdur. Mən isə ancaq açıq-aşkar qorxudan bir peyğəmbərəm. Kafirlər əzabın yaxınlaşdığını gördükləri zaman, üzləri qaralacaq və onlara, sizin istədiyiniz əzab budur, deyiləcəkdir. De, bir deyin görək, istər Allah məni və mənimlə birlikdə olanları məhv etsin, istərsə də bizə bir mərhəmət əta etsin. Siz kafirləri şiddətli əzabdan kim qurtara bilər? De, o bizim iman gətirdiyimiz və təvəkkül etdiyimiz rəhmandır. Kimin haqq yoldan açıq aydın azmış olduğunu tezliklə biləcəksiniz. De, bir söyləyin görək, əgər suyunuz çəkilib getsə, kim sizə axar su gətirə bilər? Rəhman və Rəhim olan Allahın adı ilə. Nun, and olsun qələmə və mələklərin yazdıqlarına ki, sən, ya Rəsulum, Rəbbinin neyməti sayəsində divanə deyilsən və həqiqətən səni tükənmək bilməyən mükafat gözləyir. Şübhəsiz ki, sən böyük bir əxlaq üzərindəsən. Tezliklə hansınızın divanə olduğunu, sən də görəcəksən onlar da. Həqiqətən sənin Rəbbin öz yolundan çıxanları da, doğru yolda olanları da ən gözəl tanıyandır. Elə isə Allahın ayələrini yalan sayanlara itayət etmə. Müşriklər istərdilər ki, sən onlara yumuşaqlıq göstərəsən. Onlar da sənə yumşaqlıq göstərsinlər. Ya Peyğəmbər, yalan yerə hər and içənə, alçağa, qeybət edənə,
söz gəzdirənə, xeyrə mane olana, zülüm etməkdə həddi aşana, günaha batana, daş ürəkliyə, anlamaza və eyni zamanda əsli nəsəbi bilinməyən haramzadıya, o, mal dövlət, oğul uşaq sahibi olsa belə itaət etmə. Ayələrimiz ona oxunduğu zaman, o, qədimlərin əfsanələridir, dedi. Biz tezliklə onun burnuna damğa basacağıq. Biz vaxtı ilə o bağ sahiblərini imtihana çəkdiyimiz kimi, bunları da imtihana çəkdik. O vaxt o bağ sahibləri səhər açılanda, onun meyvələrini mütləq dərəcəklərinə and içmişdilər və heç bir istisna yeri də qoymamışdılar. Onlar yuxudaykən sənin Rəbbindən o bağa bir bəla gəldi və o yanıb qapqara qaraldı. Onlar səhər qalxıb bir-birini belə səslədilər. Əgər məhsul yığacaqsınızsa, bağınıza tez gedin. Nəhayət yola düşdülər. Yol boyu bir-birinə xəlvətcə belə deyirdilər. Elə edin ki, bugün orada yanınıza heç bir yoxsul soxulmasın. Onlar gücləri yetdiyi halda, yoxsulları yardımdan məhrum etməkdən ötürü, sübh tezdən yola düzəldilər. Bağı bu vəziyyətdə gördükdə dedilər, yəqin ki, yolumuzu azmışıq. Xeyr, biz məhrum olmuşuq. Onların ən ağıllısı dedi, məyər mən sizə Allahı həm sənə ilə təqdis etməli olduğunuzu demədimmi? Onlar, Rəbbimiz pakdır, müqəddəsdir. Həqiqətən biz zalim idik, dedilər. Onlar bir-birini danlamağa başladılar və dedilər, vay halımıza, biz azğınlıq edirdik. Ola bilsin ki, Rəbbimiz onun əvəzinə bizə daha yaxşısını versin. Biz Rəbbimizdən bizi bağışlamasını diləyirik. Əzab belədir. Şübhəsiz ki, ahirət əzabı daha şiddətlidir. Kaş biləydilər. Həqiqətən Allahdan qorxub pis əməllərdən çəkinənləri, Rəbbi yanında nəyim cənnətləri gözləyir. Məyər biz müsəlmanları kafirlərlə eyni mi tutacağıq? Sizə nə olub? Necə mühakimə yürüdürsünüz? Yoxsa bir kitabınız vardır ki, bunları orada oxuyursunuz, yaxud orada bəyənib seçdiyiniz hər şeyin sizin olacağı yazılmışdır və ya hökm edib istədiklərinizin sizin olacağına dair bizdən qiyamət gününə dək davam edəcək əhd almışsınız. Onlardan soruş ki, hansı biri buna zamindir? Yoxsa onların şərikləri vardır? Əgər doğru deyirlərsə, qoy şəriklərini gətirsinlər. İş çətinləşəcəyi və səcdəyə dəvət olunacaqları gün onlar qadir olmayacaqlar. Gözləri zəlilcəsinə yerə dikiləcək, özlərini də zillət bürəcəkdir. Halbuki onlar sağlam olduqları ikən, səcdəyə dəvət olunurdular. Ya Peyğəmbər, artıq bu kəlamı, Qur'anı yalan sayanları mənə tapşır. Biz onları özləri də bilmədən, tədriclə əzaba giriftar edərik. Onlara möhlət verərəm. Həqiqətən mənim əzabım dözülməz dərəcədə şiddətlidir. Yoxsa sən onlardan ücrət istəyirsən, və onlar ağır borc yük altında qalıblar. Yoxsa qeyb yanlarındadır və onlar yazırlar. Sən öz Rəbbinin hökmünə səbr et və balıq sahibi Yunis kimi olma. O zaman o, qəmkədər içində boğularaq Rəbbinə dua etmişdi. Əgər Rəbbindən ona bir mərhəmət yetişməsəydi, o, məzəmmət olunaraq quru yerə atılacaqdı. Amma sonra Rəbbi onu seçdi və salihlərdən, peyğəmbərlərdən etdi. Həqiqətən kafirlər Qur'anı eşitdikləri zaman, həsədlərindən və qəzəblərindən dolayı az qala səni gözləri ilə yiyələr. Onlar, o divanədir deyirlər. Halbuki bu, Qur'an, aləmlərə ancaq bir öyüd nəsiyyətdir. Rəhman və Rəhim olan Allahın adı ilə. Haqq olan qiyamət. Nədir qiyamət? Nə bilirsən, hardan bilirsən ki, nədir qiyamət? Səmud da, Ad da ürəkləri dəhşətə salan o qiyaməti yalan saymışdılar. Səmud qövmü hədsiz dərəcədə dəhşətli səslə həlak edildi. Ad qövmü isə uğultulu,